Salam, hadisənin bu həftəyə olan son buraxılışına baxırsınız. Studiyada Bahadur Şakiroğlu'dur. Salyan rayonunda dəhşətli qətl hadisəsi baş verib. 15 yaşlı oğul çoxsaylı bıçaq zərbəsi ilə anasını qətl etdirib. Dəhşətli qətl hadisəsi ötən gün axşam saatlarında Salyan şəhər İbrahim Qurbanov küçəsi 800 ünvanında qeyd alınıb. Belə ki, həmin ünvanda yaşayan 15 yaşlı Hüseyn Rövşən oğlu Həsənov ailə münaqişəsi zəminində anası, 41 yaşlı Gülarə Tofiq qızı Həsənovaya bir neçə bıçaq zərbəsi vurub. Məlumat daxil olan kimi hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları və təcili tibbi yardım maşını gəlib. Yaralı isə yaxınları tərəfindən dərhal Salyan rayon mərkəzi xəstəxanasına çatdırılıb. Bıçaqlanma ilə əlaqədar olaraq şöbəyə xəstə gətirildi. Xəstəni əməliyyat otağına qaldırdıq. Əməliyyat otağına qaldırılan kimi xəstə dünyasını dəyişdi. Xəstəxanada dünyasını dəyişən Gülarə Həsənovanın meydi daxili və xarici müayinə olmaq üçün məhkəmə tibbi ekspertizaya göndərilib. Hüseyn Həsənov isə polis əməkdaşları tərəfindən saxlanılaraq şöbəyə aparılıb. İlkin məlumata görə hadisə baş verən zaman fərdi yaşayış evində ailənin digər üzvləri də olub. Qətlin nə səbəbdən baş verdiyi hələlik məlum deyil. Faktla bağlı Salyan rayon prokurorluğunda cinayət işi açılıb, araşdırma aparılır. Elnur Ələkbərov, Vüqar Məlikov, Salyan. Balakəndə bir uşaq anasını müəmmalı şəkildə bıçaqlayıb. Rayon mərkəzi xəstəxanasına verilən məlumata görə Tallar kənd sakini 21 yaşlı Sahibə Məmmədova müxtəlif bıçaq yaraları ilə xəstəxanaya daxil olub. Zərər çəkənin üzərinə cərrahiyyə əməliyyatı aparıldıqdan sonra EMS şöbəsinə yerləşdirilib. Balakən rayon polis şöbəsindən verilən məlumata görə hadisə ilə bağlı cinayət işi açılıb. Sahibə Məmmədovanın kimin tərəfindən bıçaqlanması araşdırılır. Paytaxtın Yasamal və Sabayl rayonlarında yol nəqliyyat hadisələri qeyd alınıb. Xoşbəxtlikdən hər iki qəza xəsarətsiz ötüşüb. Bakının Yasamal rayonunda yol nəqliyyat hadisəsi Mikayıl Müşü küçəsi ilə Parlament prospektinin kəsişməsində sürücünün avtomobilə nəzarəti itirməsi nəticəsində baş verib. Mikayıl Müşü küçəsi ilə Parlament prospektinə doğru istiqamət götürən Mercedes markalı mini maşının sürücüsünün meyilli döngədə ani çaşqınlıq yaşaması sonda nəqliyyat vasitəsinin qəzaya uğraması ilə nəticələnib. Əvvəlcə maşın səkilərə, ordansa daş hasara çırpılıb. Maddi ziyanın böyük olduğu qəzanın tək təsəllisi insan itkisinin olmamasıdır. Hadisəyə ilkin səbəb kimi yüksək sürət göstərilir. Qəzanın baş vermə səbəbi Yasamal rayon dövlət yol polis şöbəsində araşdırılacaq. Daha bir yol nəqliyyat hadisəsi paytaxtın Səbail rayonu Badamdar qəsəbəsində baş verib. Sürücü Rauf Alışovun idarə etdiyi Chevrolet markalı mini avtomobili qarşısına çıxan maneəni görməyərək təmir üçün nəzərdə tutulan mərmər plitələri çırpılıb. Qəzaya sürücünün öz diqqətsizliyi səbəb olub. Rauf Alışovun dediklərinə inansaq, bu yoldan, yəni Badamdar şosesindən az-az istifadə edir. Elə buna görə də həmin yolda təmir işlərinin getdiyindən xəbərsiz olub. Yol ayrıcı səkilər üçün nəzərdə tutulan daş plitələrə çırpılan maşına isə böyük miqdarda maddi ziyan deyib. Avtomobil sahibi isə yolda təmir getdiyini göstərən heç bir nişanın olmamasından giləylənib. Heç bir zinak yoxdur. Divasatdan gəldi, işgilanma yoxdur. Düz yolundan gəldim, gördüm ki, bardır qoyulub, gəldim, dədim bardır. Faktlarla əlaqədar Baş Dövlət Yol Polis İdarəsində araşdırmalar aparırlar. Bahadur Şakiroğlu, Bakı. Şəmkirdə daha bir reyd keçirilib. Baş Dövlət Yol Polis İdarəsinin əməkdaşları Şəmkir rayonu ərazisində yol hərəkəti qaydalarını pozan sürücüləri qarşı reyd keçirib. Yoxlamalar zamanı əsas hədəf avtomobili sənədsiz və sərxoş halda idarə edən sürücülər olub. Bundan başqa yol polisləri avtomobili konstruksiyasına dəyişiklik edən, avtomobilə əlavə avadanlıq quraşdıran sürücüləri də cərməliyiblər. Şəmkirin mərkəzi prospektində keçirilən bir neçə saatlıq reyd zamanı qaydalara əməl etməyən 10 sürücünün avtomobili cərimə meydançasına aparılıb. Təhlükəsizlik kəmərlərindən istifadə etməyən 20 sürücü barəsində isə inzibati protokol tərtib edilib. Allah hamd olsun deyirəm təzadır. Peridoxda baxın heç mənim başım tutmur vallahi. Alandan elədi. Quranı aldı. Konstruktiv dəyişdirir. Siz belə mən elə vermişəm. Başa düşürəm. Quranı aldı. Mən Quranı and içirəm. Mən Quranı and içirəm. Elə belə deyirəm mən and içirəm. Mən sizi başa düşürəm. Yəni mən sizin çatdı. Elə konstruktiv dəyişdirir. Dərazuz deyiləm yəni bir şey deyiləm. Qoluma baxma. Mən fəhli adam. Ayağım Dövlət Sərhəd Xidməti tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsi və qaçaqmalçılığa qarşı mübarizə tədbirləri nəticəsində külli miqdarda narkotik vasitəni dövlət sərhədindən keçirməyə cəhd edən qrup ifşa edilib.
Martın 5-də saat 24 radələrində Cəlilabad rayonu Dələli kəndi ərazisindəki sərhəd zastavasının xidməti sahəsində həyata keçirilən əməliyyat axtarış tədbirlərinin nəticəsində qaçaqmalçılıq yolu ilə dövlət sərhədindən narkotik maddələri keçirən Səlyan rayon sakinləri Rövşən Hüseynov və Tələtun Mirzəyev Mercedes markalı avtomobillə saxlanılıblar. Xidmət əməkdaşlarının qanunu tərəflərinə məhəl qoymayaraq göz yaşardıcı qazdan istifadə etməklə hadisə yerindən qaçmağa cəhd göstərən şəxslər sərhədçilər tərəfindən yaxalanıblar. Saxlanılan şəxslərin üzərinə baxış keçirilərkən 4 kilogram tiryək, 4 ədəd mobil telefon, 1 ədəd göz yaşardıcı qaz balonu aşkar edilərək götürülüb. Faktla bağlı Dövlət Sərhəd Xidmətinin İstintaq və Təhqiqat İdarəsi tərəfindən Cinayət Məcəlləsinin 3 maddəsi ilə cinayət işi başlanılıb. Həmin cinayətin iştirakçılarına qeyd olunan maddələrlə ittiham elan edilərək, barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Cinayəti törədən digər iştirakçıların müəyyən edilərək məsuliyyətə cəlb olunması məqsədi ilə əməliyyat axtarış və istintaq tədbirləri davam etdirilir. Gəncə şəhər sakini Zərdab rayonunda saxlanılıb, polis onun üzərindən qurudulmuş marixuana aşkar edib. Zərdab rayon polis şöbəsində əməkdaşlar tərəfindən tutulan Gəncə şəhər sakini Əli Əliyevin üzərinə baxış keçirilərkən ondan 0,5 kilograma qədər narkotik maddə olan marixuana götürülüb. Saxlanılan şəxs Gəncədəki evlərində marixuanadan bir qədər istifadə etdiyini deyib. Səhəri gün içki qəbul etdikdən sonra Zərdab rayonunda olan əsgər yoldaşının yanına gəldiyini deyən saxlanılan şəxs özü ilə marixuanadı gətirdiyini bildirib. Əli Əliyev özünü şübhəli apardığına görə polis əməkdaşları tərəfindən saxlanılıb. 10 mart 2015-ci il tarixdə Zərdab rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan Əliyev Əli Məmmədoğlundan ümumi təmiz çəkisi 442 tam, %51 qram narkotik vasitə olan qurudulmuş marixuana aşkar edilərək götürülmüşdür. Faktla bağlı tərəfimdən Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 234.1-ci maddəsi ilə cinayət işi başlanılaraq istintaq aparılır. Saxlanılan zaman o kəskin ağrılar olduğu üçün marixuanadan ağrı kəsici kimi istifadə etdiyini deyib. Mən onu özümlə götürürəm, özüm çəkirəm. Mən onu çəkənəyəm də, mən ağrıyıram mən. Yəni, onun üçün ağrılar gedir? Ağrılar gedir, yox, elə bir əlimlə çıxardılar ağrıları. Bu məqsədlə, ancaq mən onu özümdə gəzirəm ki, özüm ancaq çəkiləm, istifadə edirəm. Faktla bağlı cinayət işi açılıb araşdırma aparılır. Bahadur Şakiroğlu, Zərdab. Zərdab rayonunda oğurluq edən şəxs saxlanılıb. Rayon sakini Almaz Qasımova polis şöbəsinə müraciət edərək gecə saatlarında ona məxsus mağazanın qarət edildiyini bildirib. Polis şöbəsinin əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində oğurluqda şübhəli bilinən rayon sakini 18 yaşlı Orxan Qədirov saxlanılıb. Faktla bağlı Zərdab rayon polis şöbəsində cinayət işi başlanılıb. Keçirilmiş əməliyyat istintaq tədbirləri nəticəsində həmin oğurluğu törətmiş 1997-ci il təvəllüdlü Zərdab şəhər sakini Qədirov Orxan Aslanoğlu tutularaq Zərdab polis şöbəsinin istintaq qrupuna təhvil verilmişdir. Faktla bağlı Qədirov Orxan Aslanoğlu barəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 177.2.3-cü maddəsi ilə cinayət işi başlanılaraq istintaqı aparılır. Gəncə Dövlət Universitetinin vəzifəli şəxsinin qanunsuz hərəkətləri barədə Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində aparılan cinayət işinin istintaqı yekunlaşıb. Baş Prokurorluğu Mətbuat Xidmətindən verilən məlumata görə istintaq zamanı Gəncə Dövlət Universitetinin Ekologiya və Təbii Mühafizə Kafedrasının müdiri vəzifəsində işləyən Vaqif Rəhimovun qanunsuz əməlləri ifşa olunub. Belə ki, kafedra müdiri Ali Təhsil Ocağında öz qulluq mövqeyindən istifadə edərək rəsmi sənədlərə bilə-bilə yalan məlumatlar daxil edib. O, Bakı və Ağdaş sakinlərinin övladlarını ayrı-ayrı ali təhsil müəssisələrinə qəbul etdirmək adı altında etibardan sui-istifadə etmə və aldatma yolu ilə 65 min manat məbləğində özgə əmlakını ələ keçirib. Korrupsiyaya qarşı mübarizə baş idarəsində Vaqif Rəhimov şübhəli bilinərək barəsində cinayət məcəlləsindən külli miqdarda ziyan vurmaqla dələduzluq və vəzifə saxtakarlığı maddəsi ilə ittiham elan olunub. Vətəndaşlara vurulan maddi ziyanın 34 min manatının istintaq müddətində ödətdirilməsi təmin edilib. Hazırda cinayət işi baxılması üçün adiyyəti üzrə Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Xaliq Qurbanlı, Gəncə, Bakı. Bu ilin yanvar-fevral aylarında Respublika ərazisində 362 yol nəqliyyat hadisəsi baş verib. Nəticədə 136 nəfər ölüb, 396 nəfər xəsarət alıb.
Baş Dövlət Yol Polisi İdarəsinin İctimai Qurumlarla Əlaqə Şöbəsindən verilən məlumata görə, ötən ilə müvafiq dövrü ilə müqayisədə yol qəzalarının sayı 26 fakt, yaralı sayı 73 fakt artsa da, ölüm sayı 10 fakt azalıb. Hesabat dövründə ölkə ərazisində sərxoş sürücülər tərəfindən 13 yol nəqliyyat hadisəsi törədilib. Nəticədə 10 nəfər ölüb, 16 nəfər yaralanıb. Bu ilin ilk 2 ayında piyadaların vurulması ilə nəticələnən 11 yol nəqliyyat hadisəsi qeydə alınıb və bu zaman 4 nəfər dünyasını dəyişib, 7 nəfər isə xəsarət alıb. Yanvar-fevral aylarında avtobusların iştirakı ilə 22 yol qəzası baş verib. Nəticədə 7 nəfər ölüb, 26 nəfər xəsarət alıb. Bu il ölkə ərazisində baş verən yol nəqliyyat hadisələrində 10 uşaq ölüb, 36 uşaq isə xəsarət alıb. Sürət həddinin aşılması səbəbindən hesabat dövründə 114 yol nəqliyyat hadisəsi baş verib. Qəzalarda 48 nəfər dünyasını dəyişib, 108 nəfər isə xəsarət alıb. Ötmə və qarşılıqlı hərəkət zolağına girmə səbəbindən bu il 116 yol nəqliyyat hadisəsi qeydə alınıb. Nəticədə 29 nəfər ölüb, 149 nəfər isə xəsarət alıb. Ümumilikdə ötən gün Respublikanın daxili işlər orqanları tərəfindən 75 cinayət faktı qeydə alınıb. Onların da 35-i istizlərlə açılıb. Cinayət məcəlləsinin müxtəlif maddələri ilə axtarılan 31 nəfər tutularaq istintaq orqanlarına təhvil verilib. Ölkənin avtomobil yollarında 4 yol nəqliyyat hadisəsi baş verib, nəticədə 2 nəfər ölüb, 9 nəfər yaralanıb. Daxili işlər orqanları əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotika ilə əlaqəli 9, qanun saxlanan silahlı sursatla bağlı 1 fakt müəyyən edilib. Cinayət törətdiklərinə görə 40 nəfər olaraq məsuliyyətə cəlb olunub. Hazırə bu həftəlik bu qədər. Çalışın cinayət və cinayətkarlardan uzaq olun. Verilişdən sonra isə xəbərlərin gecə buraxılışını izləməyi unutmayın. Gələn həftə yenidən görüşmək ümidi ilə. Hələlik.